Ordumuza dəstək üçün videonu bəyənib fikirlərinizi yazın. Erməni dıxaları bu cür videoları dislayk edir. Rusiya Müdafiə Nazirliyi sülh məramlıların Qarabağda yerləşdirilməsinin yeni xəritəsini dərc edib. Asavropa Birliyi.com Rusiya Müdafiə Nazirliyinə istinadən xəbər verir ki, yeni xəritə 17 dekabrda dərc edilib. Yeni xəritə ilə Laçın dəhlizi sülh məramlılar üçün ayrıca patrol zonası kimi ayrılıb. Əvvəlki xəritələrdə belə bir şey mövcud deyildi. Yenilənmiş xəritəyə əsasən sülh məramlılar bir qədər geri çəkilib. Azərbaycan ordusu isə Xocavənd şəhərinə daha da yaxınlaşıb.